Kanalımıza müraciət edən Kəmalə Qasımova bildirir ki, onun oğlu Fərid Qasımov 12 il ciddi rejimli azadlıqdan məhrum etmə cəzası alıb. Buna səbəb isə Fərid Qasımovun Rafiq Bədəlov adlı şəxsdən hədə-qorxu yolu ilə 58 min manat vəsait alması göstərilib. Xanım Qasımova bu ittihamlara razılaşmır. Deyir ki, Səbail rayon polis idarəsində övladına fiziki və psixoloji şiddət göstərərək zorla ittihamı qəbul etməsi haqqında sənədə imza çəkdiriblər. Daha sonra ailə övladının haqsız yerə həbsdə qalmasını istəmədiyi üçün evini sataraq sözü gedən məbləği qarşı tərəfi ödəyib və qarşı tərəfin şikayətini geri çəkməsinə nail olub. Kəmalə Qasımova özünün şəxsən Vilayət Eyvazovun qəbulunda olduğunu və məsələnin danışdığını, Daxili İşlər Nazirinin Fərid Qasımovun azadlığa buraxılması haqqında göstəriş verəcəyini dediyini, lakin şəxsinin o günə qədər və o gündən sonra da etdiyi heç bir müraciətin nəticə vermədiyini bildirir. Təfərrüatlar video reportajda. Mənim oğlum Qasımov Fərid İlham oğluyum. Cinayət məcəlləsinin 182-2 maddəsi ilə 12 il azadlıqdan Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə azadlıqdan məhkum olundu. Onun məhkum olunmasının qanunsuzluğu və əsassızdır. Bir dostu var idi, məktəb dostu. Fərman Fərmanzadə. Onlar o bankda işləyirdi, Atabank bankində. Orada kredit yazırdı. Mən də oğluma dedi ki, sən ali təhsilin yoxdur, mən səni yanıma götürmüşəm. Sən mənim üçün şəxsləri gətir, mən kredit yazım. Yəni bu kredit yazmaq da qeyri-rəsmidir. Qeyri-rəsmi, yəni iş yerləri olmayan insanlar üçün də. Mən yazım, oradan da onun müqabilində sənə 200-300 manat pul verərəm. Bax, bunlar belə iş birliyi eləyiblər. Sonra bunun atalığı, Fərmanın atalığı. Xəbər tutub bu işdən, çağırıb mənim oğlumu ki, sən bu işi, iş birliyini diyandır. Mən bura külli miqdarda pul vermişəm. Və onların hələ bir müdiriyyət biləndən sonra mənim o oğlanı işdən çıxartarlar, mənim pullarım batar. Mənim oğlumun günahı oldu ki, ona qulaq asmadı. Onlar iş birliklərini davam elətdirdilər. Sonra Rafiq Bədəlov adlı şəxs bu fərmanın atalığı öz hələ bir ki qurma qurdu oğlumun dostunun əli ilə. Qurma qurub, oyun qurub mənim oğlumu oyuna gətirdilər. O dostuna dedi ki, get o Fəridi gətir, mən onu qorxuzmaq məqsədi ilə həbs elətdirim. O qorxsun ki, fərmandan əl çəksin. O dostu da gəlib mənim oğluma dedi ki, biz fərman sənə pul verəcək, gəl gedək. O aparır onu ora, orada da ona fərman pul uzadan yerdə, mənim oğlum görür əlində pul çoxdur, əlini pula vurmur. Bu momentdə Sabahın polis idarəsinin bəli əməkdaşları, hansı idarədə ki, Rafiq Bədəlovun dostu, rəis mavidi Orxan Axudzadə işləyir, onu orada həbs edirlər, aparırlar həmən Orxan Axudzadənin otağına. Orada Rafiq Bədəlov əyləşir kreslada, göstəriş verir işçilərə ki, bunu tapdalayın. Mənim oğlumu orada döyürlər, vəhşicəsinə döyürlər ki, qol çək ki, bu pulları sən götürmüsən, sənin cibindən çıxıb. Mənim oğlum qol çəkmir. Sonra da orada yazıblar ki, sən güya fərmandan hədə qorxu ilə 58 min pul almışsan. Oğlum qol çəkmir, orada da kimisə Orxan Axudzadə özü başlayır onu tək döyməyə. Sonra da kimisə çağırır ki, gəlin Fəridin başına pisliyi gətirin. Mənim oğlum onda qol çəkir. Budur. Sonra da onu aparırlar Bakısında təcrizxanası qəbul eləmir o xəsarətlərinə görə. 21 gün balnitsada yatır, türmənin balnitsasında. Ondan sonra da iş gedir Ağır Cinayətlər Məhkəməsinə. Orada da Mahmud Ağalarov o sifarişləri, yaxşı o sifarişli işlərin yaxşı iş verir də, o hələ bir sifarişli iş görür. Bu mənim oğlumun da həbsi sifarişlidir. Ona 12 il azadlıqdan məhrum eləyir. Apellyasiya məhkəməsi oldu 21-ci ilin dekabrın 7-sində. Rafiq Bədəlov məni bir də rəhmətlik atasını çağırdırdı. Dedi, sənin oğlun mənim oğulluğumun 58 min pul alıb, sən mənə bu pulu ver, yoxsa mən onu türmədə öldürtdürərəm. Biz də qorxduq, evimizi satdıq, verdik Rafiq Bədəlova. Ondan sonra hakim, Sabah məhkəməsinin hakimi Anar Tanrıverdiyev mənim oğlumu ev dustalığına bıraxdırdı. Ona ev bu işə görə, əgər bu ağır cinayət 182-2 maddəsi ilə ağır cinayətdir də bu hələ bil bu maddə. Bunu ilə, bu maddə ilə ev dustalığına bıraxılmır axı. Yəni ki, o insan gördü ki, işin içində heç nə yoxdur. Mənim oğlumu ev dustalığına bıraxdı. 10 ay ev dustalığına qalandan sonra Rafiq Bədəlov təzədən xəbər tutdu. O şahid qismində olan, 18 ay şahid qismində olan uşaqlar var idi, 4 nəfər. Onları qrup şəklində bu işi, özü də o işə xitam verilmişdi. 9-cu, Sabahlı 9-cu polis bölməsini əməkdaşları tərəfindən o işə xitam verilmişdi ki, 50 manat iştiraf eləmişdilər əsayişi pozulularına görə. O işi, xitam verilmiş işi çevirdilər cinayətə,
qrup şəklinə alındırdılar. Mənim oğlumu da bu 4 nəfəri də təzədən həbs elədilər. Çördülər qrupa ki, qabaqcadan əlbir olmuş bir neçə. Yaxşı, 2 il 6 ay oğlum 8 ay təcridxanada qaldı. Ona ev dustaqlığında qaldı. 1 il 16-cı ildə olan iş necə təzədən cinayətə çevrilə bilər? Bunu obyektiv şəkildə araşdırmadılar bu hakimlər. Çünki hakimlər dedi ki, bizə təzyiqlər olunur. Təzədən mənim oğlumu həbs elədilər, təzədən o uşaqları həbs elədilər. Məhkəmə başladı təzədən. Hamısına, mənim oğluma 12 il, o birisi uşaqlara da 10 il, 15 il azadlıqdan məhrum elədilər. Nə fakt var, nə sübut var? Oğlandan soruşurlar ki, sənə hədə qorxu gəlib kimin yanında? Deyir, təklikdə. Kimi, haradan pulu götürmüsən? Deyir, bankdan. Vəkil gedib araşdırıb, bu bankdan 4 ay, bu işdən qabaq gedib bankdan pul götürüb. Yəni ki, faktı, sübutu yoxdur. Şahid yoxdur, heç nə yoxdur. Mənim oğlum bu 12 il nə eləyib ki, 12 il ciddi rejimli bu iş alıb. Mənim yoldaşımın, o ki, bizi xədə qorxu gəldi ki, oğlumu öldürdürərəm. Bu elə o fikirlə qalırdı ki, birdən uşağa bir şey elətdirər, birdən bir şey elətdirər. Mən uşaq deyir, dözə bilmirəm. Sonra da onlardan kimsə bilmirəm də, Rafiqin adamları idi, o danışıb, onlar deyirlər ki, sən nə deyirsən, apellyasiya məhkəməyə ümid eləyirsən, qərar qüvvədə qalacaq. Yəni, ayın 7-si qərar qüvvədə qalacaq. Dekabrın 5-i yoldaşım getdi Nərimanın metrosuna. Kağız da yazdı, qoydu cibinə ki, məni Rafiq öldürdü, oğlumu da aldı, evimi də aldı. Nərimanın prokurorunda araşdırma getdi. Deyir ki, yox da, o deyir, bir dəfə də qorxu ilə deyir, heç nə olmur. Bir dəfə, daha bir dəfə eləyib, deyib ki, öldürtdürəcəm. Daha nə qədər deməlidir ki, bu insan bizə? Apellyasiya məhkəməsi də qərarı qüvvədə saxladı. İndi hal-hazırda oğlum 7 saylı cəza çəkmə müəssisəsindədir. Özü xəstədir, panik atakı var, nevrozdur, su durğaları var. 2003-cü ildən bu uşaq ruhi əsəb dispanserində uçotdadır. Bu xəstə uşaqdır. Bu xəstə uşağı belənçinə döyüb qol çəkdirərlər eləmədiyi işə. Ərzə ilə müraciət elədim ki, rəhbərliyə, penitensiar xidmətinin idarəsinə məktubla yazdım, deyir, mənim uşağım xəstədir, 100 əşrə dəfərin içində qala bilmir. İstidən onun dili qatdalanır, yıxılır, boğulur. Məsələn, ona bir otaq şəraiti, ya sançəsdə yerləşdirin onu. Deyir, haçan deyir, halı pis olanda onu da yerləşdirərik. Orada cəza çəkmir, o əsirdir orada. O heç bir cinayət eləməyib ki, ağır 12 il ağır cəza verilib ona, ciddi rejimli cəza verilib ona. O neyinib ki, adam öldürənə heç 12 il vermirlər. Bu neyini mən bilmirəm. Neyini ki bu qədər cəza aldı. Ağlayırdı da neynəsin onun əlindən nə gəlir ki? Nə eləyə bilər ki ona? Mən inanırsınız bu işə görə Daxili İşlər Nazirliyi Cənab Vilayət Eyvazovun qəbulunda olmuşam. Özü şəxsən məni qəbul elədi 18-ci ildə. Bildi ki mən ziyan ödəmişəm, uydurulmuş ziyan ödəmişəm. Mən qeyd etdim ki ziyan ödənilibsə, şikayət tələb yoxdursa, doğrudan da yoxdur. 2 dənə notarial qaydada mənim əlimdə kağız var. Mən göstəriş verərəm sənin oğlunu azadlığa buraxım. Heç nə olmadı. Mehriban xanımın qəbulunda olmuşam. Düz özü yox idi orada. Orada nümayəndə qəbul elədi məni. Yenə də heç nə olmadı. Daha bütün dövlət qurumlarına müraciət eləmişəm. Heç bir indiyənəcə mənə heç bir nəticə verilməyib. Elə mən gedirəm, boş-boşuna danışıram, qayıdıb gəlirəm. Mənə heç kim heç nə kömək eləmir Ədliyyə Nazirliyinin qabağına. Çünki dəfələrlə gedmişəm, hakimlərdən şikayət eləmək istəmişəm. Orada mənə bildiriblər ki, cənab Fikrət Məmmədov bu hakimlərin işinə baxmır. Axı, mənim bildiyimə görə bilirəm də. Cənab Fikrət Məmmədov Məhkəmə Hüquq Şurasının sədridir. Sırf o bu işlərə baxır. Hakimlərin məsələn işlərinə baxır. Düz deyib, müdaxilə eləyə bilir. Necə onlara eləyə bilirsə, bu adi şəxs insanların məsələlərinə baxa bilmir. Göstəriş verə bilmir ki, hakimlərə ki, siz bu işə obyektiv baxın, siz bu işə düzgün baxın. Bu necə olur ki? Hakimlərin, biz mən hakimlərdən kimə şikayət edeyim? Bu hakimlər hansı parametrə əsas verilməlidir bunlara ki, birinci məhkumluq. 2 dənə barışıq ərizəsi, şikayət tələb yox. Pul vermişəm ona evi. Yazıb ki, mənim bir də bu Fərid Qasımovda şikayətim tələbim yoxdur. Barışıq ərizəsi var, uydurulmuş ziyan ödənilib. Şikayət tələb yox, ilk məhkumluq. Cənab prezident də deyir ki, ilk məhkumluğa barışıq ərizəsi varsa, şikayət tələb yoxdursa, güzəşt eləməlidirlər. Bunlar iki hakim, Mahmud Ağlarov, Bakı Apellyasiya Məhkəməsinin, bir də ki, Faiq Qasımov. Apellyasiya məhkəməsinin, amma Mahmud Ağalarov Ağır Cinayətlər Məhkəməsinin hakimi. Bunlar heç biri cənab prezidentin də heç qərarına hörmət eləmədilər. Özləri nə istəyiblər? Sifarişlidir. Danışırsan, deyir sifarişlidir, yuxarıdan təzyiqlər olur. Bir ana kimi cənab prezident İlham Əliyevdən, birinci vitse prezident Mehriban xanım Əliyevadan humanizm prinsiplərinə, aliliyini əsas götürərək yeganə oğlum Fərid Qasımova kömək istəyirəm.
Sizden xahiş edirəm ona kömək eləyəsiniz. Tək anayam. Mənim köməyim yox. Mənə oğlum baxırdı. Pensiya almıram. Heç yerdə işləmirəm. Oğlum özü xəstədir. Panik atak nevroz xəstəsidir. Nə qədər onun xəstəlikləri var. 62-ci maddəni ona da tətbiq eləyib, onu azadlığa, onun heç olmasa işindən çıxılsın, azadlığa buraxılsın. 5 il onun da işindən çıxılmalı idi ki, çünki biz ziyan ödəmişik. Ziyan ödənilib, ilk məhkumluq, barışıq ərizələri var, şikayət tələb yoxdur. Bu nəyə əsasa, bu 12 il iş, ciddi rejimli iş? Çünki Rafiq Bədalo mənə demişdi ki, sənin oğlunu mən uzun müddətli həbs elətdirəcəm, o türmədən çıxmayacaq. Mən istəyirəm ki, haqq ədalət öz yerini tapsın. Məsələ ilə bağlı Ədliyyə Nazirliyinin İnsan Hüquqları və İctimaiyyətlə Əlaqələr İdarəsinin rəisi Aynur Sabitova ilə əlaqə saxladıq. Biz müraciətimizi ünvanlamışıq artıq tibb xidmətinə. Bəli. Tibb xidməti onun səhhətini bir daha müayinə edib qərar verəcək. Ona anası xahiş eləmişdi ki, müalicəsinə şərait yaradılsın. Sonra bu vəkillər kollegiyası da bizə ki, bu görsəz, bizim səhifədə deyən səhifəsində var. Elə bil ki, bunlardan biz başlamışıq bütün müəssisələrə səfər eləyib, orada pulsuz yardım göstərməyə. Anası da elə ona görə dedi ki, Ali Məhkəməyə şikayət elə ünvanlamayıblar, yəni vəkil lazımdır. Biz ona pulsuz hüquqi yardım göstərəcəyik, vəkillər kollegiyasından əməkdaşlığından ona müraciət yazılacaq Ali Məhkəməyə apellyasiyadan şikayət edəcək.